Ukrayna fevralın 24-də Rusiyanın xüsusi hərbi əməliyyatının başladığı vaxtdan itirdiyi ərazilərini qaytardıqdan sonra Rusiya ilə danışıqlar masasına oturacaq. Yeniyavaz.com xəbər verir ki, Ukrayna Prezidenti Vladimir Zelenski bu barədə Yaponiyanın ictimai televiziyasına müsahibəsində deyib. Əlbəttə, biz bütün ərazilərimizi qaytarmalıyıq. Amma bu çox güman ki, qurbanlarla bağlı olacaq. Sonra danışıqlar masasına oturacaq, deyə o bildirib.